Bir müddət əvvəl ibtidai sinif şagirdlərinin iştirakı ilə din təbliğatı altında çəkilən klip ölkə gündəmini zəbt etmişdi. Ekran işində 12 şagirdin 12 imama həsr olunan mahnını ifa etdiyi görüntülər yer almışdı. Klipdə müəllim obrazında olan ilahiyyatçı Peyman Boradigahi isə həmin çəkilişin orta məktəbdə deyil, bir evdə baş tutduğunu bildirmişdi. Təhsil naziri Emin Əmrullayev bugün keçirilən brifingdə bununla bağlı açıqlama verib. Məktəbdə mövzulardan asılı olmayaraq klip çəkiliş üçün yer olmamalıdır. Kimsə məktəbdə maarifləndirmə ilə bağlı serial çəkirsə belə, nazirlikdən icazə alınmalıdır. Biz araşdırmışıq ki, həmin dini klip iş günü olmayan gündə çəkilib. Bizdən icazə alınmayıb. Valideynlər də bu prosesdə iştirak ediblər. Artıq məktəb rəhbəri müvafiq qaydada cəzalandırılıb.